Aprelin 16-da ölkə ərazisində havanın temperaturu daha da yüksələcək. Milli hidrometeorologiya xidmətindən kanalımıza verilən məlumata görə sabah Bakıda və Abşeronda hava şəraitinin dəyişən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi, mülayim cənub küləyinin əsəcəyi gözlənilir. Havanın temperaturu gecə 8-13, gündüz 18-23 dərəcə isti, atmosfer təzyiqi 764 mm civə sütunu, nisbi rütubət isə 50-55% olacaq. Naxçıvanda da sabah yağıntı ehtimalı yoxdur. Havanın temperaturu 4-9 dərəcə isti olacaq. Azərbaycanın əksər rayonlarında da aprelin 16-sında yağıntı gözlənilmir. Bəzi yerlərdə arabir duman olacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 8-13, gündüz 22-27 dərəcə isti. Dağlarda gecə 1 dərəcə şaxtadan 4 dərəcəyə qədər isti. Gündüz 7-12 dərəcə isti olacaq. İstənilən hava şəraitində hər birinizə xoş əhval-ruhiyyə arzu edirik.